Salam, MTV təqdimat efirdədir. Fərqli səs tembrinə və görünüşə malik olan Ləmanın bu sayıcə ikinci işidir. Bu ekran işinə video çarx desək, məncə yanılmarıq. Xatirələr otağa toz salır, keçmişə qayıdardım gələcəkdən borc alıb. Ümumiyyətlə, Ləman Dadaşova kimdir? Səhnəyə necə gəlib? Ətraflı süjetimizdə. 1991-ci il təvəllüdlü Ləman Bakıda doğulub. Eurovision 2013 milli seçim turlarının iştirakçısı olan Ləmanın uğuru O Səs Azərbaycan layihəsindən sonra daha da artır. Oxuduğu toz mahnısına ekran həyatı vermək qərarına gələn Dadaşova bu yeni klipində etdiyi rəqslərlə diqqətləri öz üzərində çəkməyi bacarıb. Sözləri və musiqisi Abbas İsmailova aid olan tozun rejissorluğu Vüqar Əliyeva həvalə olunub. Klipdə kosmik rənglərdən və neon işıqlardan istifadə olunub. Beləliklə, klipə baxmaq vaxtıdır. Xatirələr otağa toz salır, keçmişə qayıdardım gələcəkdən borc alıb. Bakı içindəki yox sayıb, dəyişib insanları özünə oxşadı sən. Dolu yüreğim yanıb alışır.